Bismillahir rahmanir rahim. Alhamdulillahirabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm onun əhl-i beyt, əshabına üzərinə olsun. Uca Allah atla bizi ailəmizi qorusun. Günahların zərərlərindən danışmışdıq. 11-ci nədir? İnsanın qəlbindən günaha olan o şeyi, yəni günah olan, günahdan çəkinməyi insan qəlbindən qalxar. Artıq ona adət olur günah. Subhanallah. Yəni günah gözəl görünər. İnsan var, zinadır Artıq ehtiyacı yoxdur. Alışıb. Günahili alışdığının elidir. Bunu ən böyünədir cəza. 12-ci enlə məxiyə günahlar insanın Allah dərgahında Allah gözünə düşməsi zərur olması deməkdir. Lə iləhə illallah. Subhanallah. Həmçinin onun günahına görə insanlar və digər digər məxluqlar nə edir? Ona qarşı qəzəblə olarlar. Subhanallah. Nəyə görə? Sənin günahlarına görə Verdi, verdi, və onlar baş verdiyi, zülm baş verdiyi və s. la ilah illallah. Yəni ona görə insan nə etməlidir? Digər insanlar səndən əziyyət görməsinlər. Subhanallah. Həm 14-cü ən naru zul, insanın zəlil edər. La ilah illallah. Çünki Allah nə insan nə zaman izzətli olur? Allah itayətlə ucalır. Amma günahlar onu alçaldır, düşürdür. Subhanallah. 15 İnsanın deyə ağlını fəsada aparar. Lə iləh illə. Çünki ağl nədir? Nur. Ağlıyı nurlandıran nədir? Yaxşı əməllər. Günahlar isə insanın ağlındakı nuru nə edir? Söndürər. Lə iləh illə. O zaman ağlı naqiz olar. Subhanallah. 16-cı Əz-zunub günahlar çoxalanda insanın qəlbinə nə edir? Möhürlənər. Lə iləh. Və qafillərdən olar. Artıq qəlb günahla bağlanıb peçatlanıb deyə bağlanıb nədir qafilərdəndir zikr edə bilmir axşamələ edə bilmir subhanallahu 17-ci günahlara görə insan Allahın lənətinə düşər ola bilər həmçinin Allah Rəsulunun da lənətinə düşər ola bilər və bəzi günahlar var ki lənət edib Allah və Rəsulu 18-ci hansı günah edən insanlar peyğəmbərin mələklərin nədir dualarından məhrumdurlar peyğəmbər ümmət üçün dua edir Allah ümmətim bağışla həmçinin mələklərin duası məhrumdur. Mələklər nəyin edirlər? Bağışlanma diləyirlər. Kimlər üçün? Möminlər üçün. Günahkar ondan nədir? Uzaqdır, subhanallah. Yəni baxın, günahın zərərləri nə qədərdir? Yer üzündə fəsadin törənməsi günahların zərərlərinə görədir. Suda, quruda, tarlalarda bəlalər, müsibətlər səbəbi nədir? Günahlara görədir. Həmçinin onu görə məmnun olmamalıdır, günahlardan çəkinməlidir. Allahım, sən bizi günahlardan uzaq elə, tövbəmizi qəbul elə, amin.